Salam əziz dostlar, bugün mən sizinlə bir yerdə Asiya sayağı toyuq şorbası bişirəcəm və bunun üçün mən istifadə edirəm Dajashti toyuqlar brendi, halal brendi. Dajashti brendini siz ancaq və ancaq bazarda əldə edə bilərsiniz. Öncədən doğranılmış toyuğu biz biraz bitki yağında qızartmalıyıq. Toyuq qızılı rəngi alandan sonra başlayırıq tərəvəzləri əlavə eləməyə. Gülkələm. Hiç doğranmıyor. Zencefil. Sarımsak ve acı biber. Hazır acılı Asiya pastası. Ve önceden hazırlanmış bulyon. Çorba 10 dakika kaynayandan sonra göbeleleri ve pasta soğanı əlavə edir. Hazır olana kadar bu kaynamalıdır çorba. Təxminən 10 dakika çekecek. Doyuq tam hazır olandan sonra biz funçoza eriştesini əlavə edirik. Ve doğranılmış iceberg ya da kahıl salatı. Salatı ve funçozanı əlavə edəndən sonra qapağı bağlayırsınız. 5 dəqiqə gözləyirsiniz və servis edə bilərsiniz. Nuş olsun.